Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız keçmiş müdafiə nazirlərindən olan Rəhim Qaziyevdir. Biz onunla Azərbaycan ordusunun öz torpaqlarını tam şəkildə nə dərəcədə azad etməsinin mümkünlüyündən, həmçinin bugünlərdə cəbhə bölgəsində başlanan hərbi əməliyyatlardan, Azərbaycan ordusunun nə dərəcədə üstün olmasından və s. məsələlərdən danışacağıq. Xoş gəlmisiniz Rəhim bəy. Xoşunuz olsun. Əvvəlcə soruşaq ki, cəbhədəki hərbi əməliyyatlarla bağlı xəbərlər hər kəs tərəfindən yəni izlənilir. Bizim Azərbaycan ordusunun üstünlükləri nə dərəcədədir? Hansı üstünlükləri var? İcazə versəz əvvəlcə 88-ci ildən bu ana qədər, bu müqəddəs torpaq uğrunda qanını verib, müqəddəs şəhidlik zirvəsinə çatanlara Allahdan rəhmət, onları yetirən valideynlərə, sevgililərinə, ömür gün yoldaşlarına, ümumiyyət xalqımıza dərin üzrlə başsağlığı verim. Möhtərəm qazilərimiz ki, canlarını, sağlamlıqlarını qurban veriblər, amma bu ekstremal şəraitdə bütün narahatlıqları, narazılıqları kənara qoyaraq, hamısı birinə vərcə, bir-birinə ardınca bəyanat verib, Alıbaş komandana harbiyə getməyə hazır olduqlarını dediklərinə görə, bu böyük fəxridir, onların da qarşısında baş əyirəm. Və indi sizin sualınız olaraq, təbii ki, bu Allahın bizə verdiyi, nəsib elədiyi üçüncü şansdır. Və bu üçüncü şansdan biz hökmən istifadə eləməkli özdə tam qüvvəsi ilə. Buna da Azərbaycanın bugünkündə geniş imkanı var. Üçüncü şans niyə deyirəm? Birinci şans Allah bizə verdi 92-ci ildə, 92-93. Təbii ki, oradakı kataklizmalar, hakimiyyət uğrunda mübarizə, bunlar o şansı bizim əlimizdən aldı. Çünki bu günlər artıq uğrunda mübarizə gedən Ağdərə, indi şad xəbər eşitdik ki, səhsən keçidə alıbdılar, Allah eləsin, hamısı doğru düzgün olsun. Onların hamısı bizim həmin qeyrətli balalarımız 6 aylıq ordu olaraq götürülmüşdülər. Ta Dağlıq Qarabağın ümumi ərazisinin 52%-i qədər. Sonra mən bu günləri onları analiz eləmək istəmirəm, amma İnşallah zaman gələcək, onu da oturub analiz eləmək, niyə bu şansları biz əlimizdən gəlir. İkinci şansı Allah bizə nəsib elədi 95-98-ci illərdə, 99-da başlayana qədər, rahat. O da, təsəvvürləyin, dekabrın 12-sində 94-cü ildə Rus-Çeçen müharibəsi başladı. Rusiya qarışdı. Yelçinin çox nüfuzun aşağı düşdüyü, Rusiyanın iqtisadi hərbi cəhətdən zəiflədiyi və Çeçenistanda vuruşan əskərlərin analarının, yəni Rus analarının qəti şəkildə Çeçen müharibəsində evlatların iştirak edəməməsi üçün qaldırdığı ehtiraz dalğası fonunda müharibə başlaya bilərdi, onda Rus ermənilərə kömək eləyə bilməyəcəkdi və biz onda torpaqlar ala bilərdik. Hər bir adamdan bu barədə mən oturub konkret faktorla vasitə var. İndi Allah bizə bunu getirdi bu məqamda. Və bu qəbəmda da, indi təsəvvürləyin, 25 yaşlı ordumuz var. Milyardlarla dəyəri olan, çox da indi onun keyfiyyətini mən deyəmərəm, mən bilən keyfiyyəti də güclü olmalıdır. Çox dağıdıcı qüvvəyə, reaktiv, sonra kütləvi ateş, digər silahlarımız var. Əskərlərimiz 25 ildə kifayət qədər müxtələşib. Ordumuz, onun zabitləri kifayət qədər təcrübə yığıblar və bundan istifadə eləyib hökmən son qarşına qədər torpaqlarımız azad olunmalıdır və buna da yenə deyirəm imkanımız var və ən böyük xalqın müdürlüyü, xalqın böyüklüyü də bir daha sübutlədi ki, vəziyyət orada bu real şəkilini alan kimi bütün xalqın təbəqələri iqtidarı müxalifətli hər bir kəs, hətta şov biznes əhli də prezidentin arxasında durduğunu, xalqın qüdrətini, xalqın möhtəşəmliyini sübutlə bu dünyaya mesajdır. Şimdi icazə verin, əl keçin, biz öz torpaqlarımızı özümüz azad eləyək. Bax, bu çox möhtəşəm bir şeydir. Mən, doğrudan bu mənə çox böyük ruh verir və biz bunu reallaşdırmalıyıq.
Rəhim bəy, siz nazir olduğunuz dönəmdə Tərtər Ağdərə bölgəsində dəfələrlə olmuşsunuz. Orada coğrafi relief necədir? Yəni indi nəzər salsaz, hazırda üstünlük, coğrafi üstünlük ermənilərdədir yoxsa bizim orada da? Təbii ki, bu saat orada o strateji yüksəkliklər var. Hansı ki, bir yüksəkdə oturub bir böyük sektoru nəzarətləmək olar. İri çaplı deməli olar ermənilərdədir. Özə təsəvvürləyin. 92-ci ildə o müdafiə qurğuları çox zəif idi, primitiv idi. Həm onlar tərəfdə, həm biz tərəfdə. Amma indi 20 bunlar 4 ildir orada müdafiə mövqeylərini tikirlər, möhkəmlədirlər. Çətindir. Amma bununla bərabər bugünkü Azərbaycan xalqında ruh yüksəkliyi onu göstərici biz olur. O bütün o çətinlikləri dərbədam dağılıb keçə bilərik və 92-ci ildə mən orada olmuşam. Tamamilə biz Ağdərə ərazisini azad eləmişdik. Sərsəngeç bizdiydi, Atek bizdiydi, Drambon, Mehmana və nəhayət 4 il, 88-ci ilin ortalarından bağlanan Tərtər, Kərbəcər yolu açıldı və tamamilə bizim nəzarətimizə keçdi. Ümumi Dağlıq Qarabağın, ümumi ərazisinin 52% həmin dövrdə bizim oğullarımız tərəfindən azad edildi. Bu, böyük sonra Laçının 57 kənd, Kəlbəcər tərəfdən 14 kənd Qubadlı tərəfdən azad edildi, dar bir dəhliz qaldı. Bunların hamısı bu xalqın hələ 6 aylıq ordusu olan dövrdə qüdrətini, gücünü vətənə olan məhəbbətini, sədaqətini, döyüş qabiliyyətini göstərir. Yəni bu bizim xalqın özüdür. İçindəki o məhəbbətidir bu. Dövlətinə, müstəqilliyinə olan sevgisidir. Onları dəyərləndirmək hökmən lazımdır. Rəhim bəy, ölkə başçısı İlham Əliyev bu günlərdə hərbi əməliyyatların bir tərəfli şəkildə dayandırılması qərarı da verdi. Bu qərarı dəyərləndirərdiniz. Nə dərəcədə doğru addım idi? Bilirsiniz, İlham Əliyev 23 ildir iqtidarda olan bir rejimin 13 ildir bilavasitə başında durur. Onu hansı məqsədlə verdiyini mənə izah eləmək çətindir. Yəni, mən ona qiymət vermək istəmirəm. Çünki o daha uxardadır. Beynəlxalq vəziyyəti də bilir, hadisələrin gedişini də bilir. O, ola bilsin, onun ağıllı, taktiki, siyasi gedişidir. Amma günləri artıq biz erməninin dəfələrlə çörək verdiyimiz, da çörəyimizi yiyən bizim millətə, türk dünyasına əzəli və əbədi düşmən olduğuna əminik. Burada artıq beynəlxalq təşkilatlara, qüdrətli dövlətlərə bir dəfə demək lazımdır ki, hər dəfə 1 milyon qaçqını 20% ərazisi işğal altında olan ölkədə mülki vətəndaşlar ermənilər tərəfindən qətlə yetiriləndə deyirsiniz ki, biz narahat olduq. Bu, bilirsiniz, adamı ələ salmaq kimi şeydir. İndi narahat olmayın. Biz özümüz səbirlə, dözümlə bütün qayda qanunlara artıqlaması ilə sülh məramlı olduğumuzu, sülhə meyilli olduğumuzu sübut elədik. Hətta 4 dənə, 92-ci ildə və də 93-cü ilin əvvəlində BMT-nin Təhlükəsizlik Şurasının qətnaməsini bugünkü yerinə yetirilməsini ilə də dözdük. Və nəhayət, hər biri ayrı-ayrılıqda və üçü bir yerdə erməninə dəstəyini gizlətməyən ATƏT-in 25 illik oyununa da dözdük. Bu, kimsə bunu inkar eləyə bilməz. Rusiyada erməniləri dəstəkləyir, Fransada erməniləri dəstəkləyir, Amerika, Birləşmiş Ştatlarda təsəvvür eləyir. Neçə dəfə o qeyri-hüquqi, qeyri-legitim quldur rejimə Amerika Departamenti pul ayırıbdır. 25 milyon, 30 milyon, 100 milyon. Niyə? Yəni, bu günləri artıq prezident onu elədi. Yenə deyirəm, mən prezidenti burada mühakim eləmək hüququnu özümə götürmürəm. Ona görə ki, o, bunların daha yaxşı bilir. Amma bir dənə mən də bu yolda kifayət qədər təcrübəm olduğum üçün, erməniləri yaxından tanıdığım üçün, rusların erməniləri olan münasibətini, fransızların erməniləri olan münasibətini, qərbin və Amerika Birləşmiş Ştatlarının erməniləri olan münasibətini nəzərə alaraq, mən prezidenti Ali Başkomandana yaxşı bu vaxtında təcrübəmdən
çıxış edərək bir şey deyirəm. Cənab Ali Başkomandan. Allah xatirinə. Düz sərhəd nöqtələrimizə çatana kimi dayanmaq lazımdır. Bu bizə tarixin verdiyi, Allahın verdiyi üçüncü şans. Mən bunu əminliklə deyirəm. Bax bu yaşımda. Sizcə sonuncu şansdır mı? Bəli. Sizcə sonuncu. Mən bilirsiniz, onu Allah bilər, amma bir var təzəldən biz bunlara allanaq, bir 20 il də insanlarımızı zülmdə yaşadaq. Bir də var ki, Allah düz, sizə inandıq. Beynəlxalq hüquq normaları var. BMT-nin, Helsinki, digər normalar var ki, hər bir ölkə onu tanıdığı sərhəd daxilində ona olan təcavüzün qarşısını alıb öz sərhədlərini bərpa etmək hüququnu özündə saxlayır. Biz 22 ildir atəşkəs elədik də. Da nə istəyirsiniz? Bu müddətdə də hamınız onları dəstəklədiniz. Amma bir kişi, bir insan o humanizmdən danışan, hüquqi dövlətdən, demokratiya aşıqları olan Qərb və Amerika bizə də demədir ki, 1 milyon qaşqını 20% işğal altında olan torpağında olan bu ölkəyə biz bir ədalətli mövqe göstərək. Eləmədilər axı onu. Bax, biz artıq bütün bunların sınağından çıxmışıq. Və özümüzün sülhə, sədaqətli olduğumuzu bilir. Biz sülhülü istəyirik, atəşkəs istəyirik, amma o vaxta qədər ki, erməni 8 rayonumuzu, o sərhəd boyu rayonlarımızı boşalt. Bütün, özdə bir şey deyim, fikrimi tamamlamamış ki, bu fikrin içində ki, erməni sən bizlə müharibə apara bilməzsən. Sənin arxanda duran dövlətlər var. Özümüz görürüz, 200 tankı, 200 milyonluq silah süsatı heç də qiymətə Rusiya verdi onlara. Bunu adı ilə çağırmaq lazımdır. Amma siz təsəvvür edin ki, bunların hamısını biz görə-görə, bunlara da bir də güzəşt eləyə bilərikmi? Bunlara inana bilərikmi? Heç vaxtda Rusiya bizim qonşumuz olaraq, Azərbaycanın onlara olan sədaqətini zərrə qədər qiymətləndirmir. İcazə verin, deyim. Qoy bu xalqımız bilsin bunu. Bax, birinci, 91-ci ildə o dəhşətli müharibə başlayanda ki, hansı ki, Wehrmacht-ın, Hitlerin qoşunları, faşistlər gəlib Moskvanın 23 kilometrliyində dayanmışdı. Həmin dövrdə, o Leningrad şosesində, Zelenograd deyən bir yer var, orada dayanmışdı. Orada tank əleyhinə olan texniki şeylər, yozlar deyirlər, onlar durur. Ora qədər gəlmişdilər, təsəvvür edin. Leninin mavzileyinə 23 kilometr, 600 metr qalmış. Mən sizə onu ölçmüşəm, o maşının spidometriyinə. Həmin dövrdə Azərbaycanın çox görkəmli alimi, rəhmətli Yusuf Məmmədəliyev, aşağı temperaturada donmayan təyyarələrin yanacağının tərkibini verdi. Yağların. O dövrdə, qızım, siz təsəvvürləyirsiniz, qanadı sınmış quş kimi təyyarələr gəlirdi yerə. Çünki yanacaq tərkib eləyirdi ki, aşağı temperaturlarda donurdular. Ondan sonra həmin dövrdə Azərbaycan müharibədə və SSR-də istehsal olunan və istehlaka gedən, istifadə olunan neft məhsulları, yəni yanacağın 80-85%-ini, sürtkü yağlarının 90-95%-ini verir. Aydın da, onlar faktlar da Rəhim mənim, Rəhim bəy. Bu... Amma bugünlər nə Bakıya, Qəhrəman şəhər verilmədi o dövrdə, heç lazımdır. Amma nə də Azərbaycan zəhmətkeşlərinin o dəyərli, o gecə gündüz əməyi qiymətləndirilmədi. Payımız nə oldu? Payımız budur, bax, axırda Azərbaycan müstəqilliyini almaq ərəfəsində gətirdilər Qarabağı Azərbaycanın bununla çalarmaq kimi dirədilər. Bu, həmin dövlətlərin işidir. Aydındır. Hazırda yəni, baş verən atəşkəsin pozulmasının yəni, arxasında Rusiya amili dayana bilərmi? Çünki bu, İlham Əliyevin Vaşinqton səfəri ərəfəsində baş verdi. Sizin hansı ehtimallarınız var? O da ola bilər. Şübhəsiz ki, yenə deyirəm, erməniyə qorxma gəldim deməsə, kimsə erməninin arxasında durduğunu gizli öz aralarında ona bəyan eləməsə, erməni cəsarətləyib atəşkəsi poza bilməzdir. Çünki nəyi var onun? Bax, təsəvvürləyin. Yanacağı məhdud, digər ərzaq istehsalı məhdud. İndi Azərbaycan ondan qat-qat, hələ bu böhrana, iqtisadi krizisə baxmayaraq, Azərbaycan ondan qat-qat, müqayisə olunmaz dərəcədə hər bir arada güclüdür. Ərazilərimizi azadləməyə bizim kifayət qədər qüvvətimiz. O, deyirlər, arxalı köpək qurt basar.
O yəqin ki, ova gedənləri siz görmüsünüz. O ova gedən kişi, sahibi ov tulasına komanda verməsə, ov tulası ovun üstündə yeriməz, şığımaz. Bax, bu odur. Bəli, 100% heç məndə şübhə eləmirəm. Çünki belə, amma bu gün Rusiyanın vəziyyəti elədir ki, artıq Rusiya ona birbaşa gəlib hərbi yardım etməyə cəsarət eləməz. Ona görə ki, yox, bizdən qorxur. Əvvəla, Azərbaycan artıq o dünya dövlətləri tərəfindən kifayət qədər tanınır. Qarabağ problemi tanınır. Ərazimizin bizə mənsub olması 1847-ci ilin kartaları var. Havaq səsəz gətirərəm, göstərərəm. Rusun özünü tərtib elədi. Ondan başqa, Türk dünyası, Pakistan, hətta Kollektiv Təhlükəsizlik Şurasının üzvü olan Belorusiyada Azərbaycan torpaqlarının erməni qüvvələrinin çıxarılmasının tərəfində olduğunu dedi. Bu bəyanatlar o qədər də sadə məsələ deyil, Rusiyanın bugünkü vaxtında. Yəni, Rusiya açıq dəstək verə bilməz. Xeyr, hətta bilmirəm, siz fikir verdiniz, vermədiniz. Bizim Pakistanlı qardaşlarımız bəyanat verdilər. Üçüncü dövlət bu münaqişəyə qarışan kimi biz heç kimə xəbər vermədən biz də münaqişəyə qarışasıyıq Azərbaycan tərəfindən. Hətta Gürcüstandan bizə bəyanat verir. Yəni, 92-ci ildə məhdud informasiyaya, ermənilərin geniş informasiyası, bizim amma onda həqiqətlərimizin üzə çıxmadığı dövr deyil. Artıq kifayət qədər səhvi ilə, düzü ilə Azərbaycan öz haqq səsini dünyaya çatdıra bilib. Yeri gəlmişkən, informasiya müharibəsində vəziyyət hansı həddədir? Bu informasiya müharibəsində üstünlük kimdədir? Hələlik, deməli, ermənilər çoxdur, amma bir var bilirsiniz, yalanı təbliğ eləyəsiniz. Bir də həqiqəti, onların təbliğatından biraz aşağıda olsa, həqiqət bütün əyriləri öz istiqamətində düz kəsir. Yəni, ən böyük biclik düzlikdir. Azərbaycan burada haqq səsi var. Azərbaycan düzdür. Azərbaycan öz haqqını tələb eləyir. Onu da artıq bura gəlib gedənlər, buradan gedənlər. İndi, maşallah, siz təsəvvür eləyin. İngilis dilini bilən, fransız dilini bilən, bizi istər müxalifətdən, istər iqtidardan kifayət qədər savadlı övladlarımız var, savadlı insanlarımız var. Onlar gedirlər, qoyurlar ortaya. Təsəvvür edin, mən bir dənə xırda detalı deyim sizə. 92-ci ildə mən getmişdim Qraçovun yanına. Qraçov mənə dedi ki, ay rəhəm, bu Dağlıq Qarabağ ermənilərini verin də. Ha, dün boş üstə verək də. Saxalini verin. Siz Şuşanın işğal ərəfəsində getmişdiniz. Ordu hələ çıxırdı, hələ biz Uşşanın işğal ərəfəsində biz burada olan Sovet ordusunun hərbi hissələrini qəbul edəməmişdik. Yəni, bizim əlim bomboş idi. Onda mən dedim, nə olar? Verin da, siz də Saxalini verin, Kurili verin Yaponlara. Bu nətəri? Gələn dəfə gedəndə mən onu apardım, bayaq xatırlatdığım 1847-ci ilin vəziyyətinə görə. Rusiya Müdafiə Nazirliyinin baş qərargahının hazırladığı tamamilə məxfi xəritə. Qoydum qabağına. Bax, bu hindiki Dağlıq Qarabağ, bu da hindiki Ermənistan, yəni Qərb Azərbaycan. Cənab ordu generalı, bir, bax, burada yaşayış məntəqələrinin içində bir dənə erməni adı tap. Onu Əhməd Məmməd hazırlamamışdı, onu İvan Petrov hazırlamışdı, tamamilə məxvi. Sonra da açdım onun gözünün qabağına qoydum, Ayvazyanın Velika Armeniyasını. Düz Varoneşin qulağın divinə qədər, Rastov, Krasnodar, Stavropol vilayəti, hamısı Velika Armeniyadır. Təsəvvür edin, hər kvadrat kilometrinə dünyada olan bütün erməniləri yığışdırıb qoysan, o ərazi yarısından çoxu boş qalacaq. Bax, baxdı, məhəttəl qaldı. Yəni, bizim həqiqətimiz onda mən bir adama dedim. İki adama dedim. Amma indi həqiqət kütləvi, gedənlərin böyük əksəriyyəti, xaricdə oxuyanların böyük əksəriyyəti, hamısı həqiqəti qoyur. Bura gəlib görürlər, onları da görürlər, biz də görürlər. Yaxşı, ermənilər, siz əsrin əvvəlində, Qərbi Azərbaycanda, indiki Ermənistanda 1 milyon 800 min türk Azərbaycanlı yaşayırdı. İndi neçə nəfər yaşayır? Sıfır. Elə deyilmi? Amma bugün biz ermənilərlə müharibə apara-apara Azərbaycanın mərkəzində heç olmasa 50 min yaxın erməni var. Bu məyər Azərbaycanın insanpərvərliyi, humanizmi demək deyilmi? Bunun adı nədir? Və
Rəhim bəy, bu əməliyyatlara Azərbaycan siyasi qüvvələrinin, məsələn, müxalifətin mövqeyi qanedici oldu mu? Bilirsiniz, bu da qanedici oldu. Niyə? Özdə çox həvəslə, belə çox təşəkkür bildirirəm onlara. Niyə? Heç kim, yəni bir dənə indiki iqtidar sahiblərinin kəskin bəyanəti, hədəsi ortaya gəlmədən bütün xalq, elə bilir, hamı bu anı gözləyirdi. Öz bəyanatları ilə yumruq kimi birləşib xalqımızın, bu dövlətimizin müstəqilliyini qoruyaraq Alıbaş komandanın arxasında durmağa hazır olduğunu bəyan elədi. Bu bizim xalqın müdrikliyidir. Bu xalqın böyülüdür, siz təzəvvür edin. Haqlı, haqsız, kifayət qədər narazılıq vardır. Da, bunu, amma siz təzəvvür edin, vətən məhəbbəti. Xalqın o vətənə, o dövlətinə, müstəqil dövlətinə olan sevgisinə qədər isə kimsənin inzibatı, təziqi, tələbi olmadan hamı öz içindən, siz təsəvvür edin. Bax, bugün mən həmin komandirlərə dərin təşəkkürümü bilirəm. Günbəgün artır o bəyanatlar, o şey, könüllü batalyonlar vardı. O batalyonların komandirlərinin indi 70, 60, 50, ən cavanın 55, 50 yaşı var. Hamısı deyirlər, cənab Ali Baş komandan, biz getməyə hazırıq. Özdə bu sözdə deyil. Özdə onlar barıt iyiyiniyiblər, güllət bədənində qəlpələr gəzdirirlər. Onlar təzəldən, onlar həmin adamlardır ki, bunu açıq demək lazımdır. Yəqin ki, Ali Baş komandan sizin verilişə baxmamışdır onun komandasından. O, pambıq arasında böyüyən bir saat, cəbhədə əlində silah bu torpağı müdafiə eləməyib, icra başçısı, yüksək ranqlı məmurlar olan adamlar tərəfindən təhqir olmuşlar ki, mən səni göndərmişdim Qarabağ uğrunda vuruşa, bütün bunların hamısı bir anda yox oldu. Bu bizim xalqın möhtəşəmliyidir, bu bizim xalqın böyüklüyüdür. Həmin o komandirlər qarşısında baş əyirəm mən. Mən onların hamısı ilə bu yaxınlarda telefonla danışmışam, adlarını çəkmək istəmirəm. Bunlar çox böyük İnsanlıq ki, valla, hamısı böyük ehtiyac içində yaşayırlar. Amma yenə təmiz unutdular, təmiz. Biz hazırıq ölümə getməyə, özdə onlar real ölümə getməyə danışırlar. Bu boğazdan yuxarı deyil, onların o məhəbbət, o sevgi, o təhlif içindən gəlir. Budur xanım. Bir neçə gün əvvəl Ermənistan prezidenti Serj Sarkisyan kompromisi hazır olduğunu açıqlayıb. Amma bildirib ki, bunun üçün gərək münaqişə tərəfləri 1 aprel 2016-cı ildən əvvəlki mövqələrinə qayıdalar. Yəni, belə götürdükdə Azərbaycan ordusu geri qayıtmalıdır. Bu təklif sizcə nə səbəbdən bu cür təklif verir Ermənistan prezidenti? Və onun təklifi nə dərəcədə reallaşa bilər? Ay xanım, hansı kompromisdən söhbət gedir? Mən deməliyəm ki, ay Sarkisyan, gəl, mən 3 otaqlı evimi cəhv tutmuşdun, indi bir otağı səndə qalsın, 2 otağında mən yaşayaram, elə. Bizim kompromisimiz budur. Yəqin ki, Ali Baş komandan hökmən də bunu deyəcək ki, sərhədlərimizin o tərəfinə keçin, kompromisdən danışaq. Bizim vətəndaşımız olur. Üzümüzə ağ olan Dağlıq Qarabağ ermənilərinə kompromis eləyirik da ki, tövbə eləyin, elədiyiniz günahı boynunuza alın Azərbaycan konstitusiyasına, Azərbaycan torpağının qanunlarına, adətən əzində hörmət eləyin, biz sizi burada saxlayarıq. Bundan artıq biz hansı cüzəşd eləyək onu? Qərb Azərbaycanı verdiyi Ermənistan oldu. 21-22-ci ildə deməli, Gorus, Qafan, Meqri verdiyi Zəngəzur bizdən ayrıldı. Daha nə verək? Niyə? O kompromisin adını nə qoyaq? Ki, həmişə sizin içini salamat saxlayaq, bizim için bölək yiyək, eləmi? Kompromisin bir yolu var. Azərbaycan müsahib, Yerevana da qədər getməyə həm qüdrəti var, hərbi gücü var, həm xalqın ona iradəsi var, bütün xalqın. İnanın Allaha, ayaq yalnız gedəcəklər. Mən sizə bunu əmin eləyəm, görürəm mən bu arada. Bizim bir dənə kompromisi yaxşı. Sarkisyan, Allah səni zəlil eləsin. Sən ki, bütün o cədə-cüdələri, sərhədimizin o tərəfinə çək və ondan sonra kompromisdən danışaq ki, yaxşı, bizsə arada bir azından öləndə çörək də verərik. Biz həmişə xeyrxalq olmuşuq və Dağlıq Qarabağda o gidikləri söhrəyə haram baxan erməni vətəndaşlarımıza da tövbə etdirib bu torpaqda yaşamağa şans verərik. Daha nə verək? Aydındır.
Rəhim bəy, sizcə Azərbaycan torpaqlarında, yəni bu cəbhə bölgəsində uzunmüddətli hərbi əməliyyatlar başlana bilərmi? Yəni bu uzunmüddətli bir müharibə olabilərmi? Bilirsiniz, bu saat bütün hadisələr və bütün gediş və Azərbaycan ordusunun qüdrəti, gücü və xalqın tələbi və ehtirası dövlətinin Ali Baş Komandanın arxasında qoymaq olur ki, qısa müddətli müharibə ilə biz onu həll edə bilərik. Mən bunu belə təsəvvürləyirəm. Qətiyyən uzun müddətli müharibəyə çevirmək lazım deyil. Bütün sərhəd boyu, bütün cəbhə boyu ona çatıb Azərbaycanın dövlət sərhəddinə, Ermənistanla dövlət sərhəddinə çıxıb dayanırıq. Ermənistan, yəni onlara verdiyimiz, pay verdiyimiz itaparan olsun hələlik. Qərbi Azərbaycana hələ toxunmuruq. Biz özümüzün 88-ci ilin mövqeyində olan və 91-ci ildə beynəlxalq aləm bizi tanıdığı sərhəd daxilində onu bərpa eləməmiş heç bir kompromisdən söhbət edə bilməz. Mənim fikrim budur. Bugünlərdə sosial şəbəkələrdə tez-tez bir ifadəyə rast gəlinir. O ifadə bu cürdür. 1992-94-cü illərdə sizin etdiklərinizin əvəzini bugün həmin illərdə doğulanlar cəbhə bölgəsində ödəyirlər. Yəni bu doğulan uşaqlar, oğullar. Sizcə həmin dövrlərdə aparılan hərbi əməliyyatlarda, yanlış hərbi əməliyyatlarda sizin payınız nə qədər olub? Birinci mənim gərək ki, o məhkəmə prosesimi Azərbaycanın mərkəz olan Bakının ən böyük sarayında keçirirdilər. Gizlədib Bakıdan 80 km kənarda, qapalı qopuslar həbsxanasında açıq məhkəmə adı ilə eləməyirdilər. Qurama bir məhkəmə aparmayırdılar. Bir. İkinci, YouTube-da məhkəmənin video sujetləri, həm birinci məhkəmə yarımçıq qalan, məni qaçırdılar öldürməkdən ötürü, həm də ikinci məhkəmə, 100 seriya video var. 11 min səhifə, 51 cild istintak materialları var. Bunu qoyaq, mən ixtisasım riyaziyyatçıdır. Mən romantik deyiləm. Həllini bilmədiyim məsələni şagirdlərimin və tələbələrimin qarşısına daskıya yazıb, sonra qızarıb onlardan üzr istəmək haqqım yoxdur. Birinci, yenə mən sizə gəlirəm həmin həddə, keçir deyirlər onu. 92-ci ildə Azərbaycan ordusu 7 aylıq uşağıdır. 7 aylıq uşaq ən yaxşı halda məhliyir. Şanın işğalı ərəfəsində biz Rusiyadan bir dənə hərbi hissə, yəni Azərbaycanda yerləşən keçmiş Sovet ordusunun hərbi hissələrinin birini təhvil götürməmişdik. Baxmayaraq ki, 91-ci il oktyabrın 18-də o dövrdəki Prezident Ayaz Mütəllibovun fərmanı ilə, o müstəqillik günümüzün, suverenlik günümüzün elan olunması münasibəti ilə fərman imzalanmışdı ki, həmin dövrdə ərazimizdə olan keçmiş Sovet ordusunun hərbi hissələrinin əmlakı alınıb, yenicə yaranmış Azərbaycan Respublikasının Müdafiə Nazimi və onun silahlı qüvvələrinə verilsin. Amma edilmədi. Təsəvvür, özü də bu tapşırılmışdı. Amma bu azmış kimi 92-ci ildə Şuşanın işğalından 8 gün qabaq siz Laçın alayını buraxdınız. Səbəb nə idi? O bilirsiniz, xanım, görürsünüz, sizdə səhv təsəvvür var. Biz ordu yaradırıq. Həmin ordunu təşərrümüzdə başlıqda yazılıbdır ki, 4-cü mata atıcı diviziyanın, briqadanın yaranması münasibəti ilə bütün pərakəndə qüvvələr həmin briqadaya tabi olunsun. Həmin əmrin, 151 nömrəli əmrin içində isə xəyanət orada başlayır. Mən nə bilim, mənim mavinim gətirir, hamısına birdən 100 dənə sənət gətirir, hamısını bir oxum, ona imza atıb. Ki, onu şeyləsin, rəsfarabinabat belə olsun. Amma o əmir icra olunmadı. Yəni, o əmir icra olunmadan qaldı. Sadəcə olur o həmin 150 Laçın alayının bıraxılması əmri. Sadəcə, bəli, başlığı ilə içərisi mahiyyət edibiz deyil. Amma mən təsəvvürləyin ki, öz müavinim, başqaracaq rəisi belə bir sənət gətirib başında ki, biz mənə qədər bir dənə olsun hərbi hissələr formalaşmamışdı. Rus hərbiçiləri 18-20-25 yaşında xanımlarla saxta nikah bağlayıb, hər şeyi evlərini satıb, texnikanı da pis günə salıb, çıxıb gedirlər. Belə bir anıdır, belə bir dövrüdür. O dövrdə də hakimiyyət uğrunda mübarizə. Xanım, indi kifayət qədər siz də bu peşənin sahibisiniz. Müharibə adlanan bir dağıdıcı, bir insanlara ölüm gətirən bir şey, adı olub özü olmayan müdafiə naziri yox. Bütün dövlət aparır. Həmin dövrdə bizim dövlət var idi mi? Onlar da çox xahiş edir. Bu çox geniş sualdır.
Mən heç vaxt, birinci, məhsuliyyət yükümü nazir olaraq çiynimdən atmamışam. Heç vaxt da atmayacam. Amma gəlin görək, o varlığı ilə məhsuliyyəti çiynindən alan bir adamın hansı səhvi olur? Müdafiə Nazirliyində onda iki dənə avtomat olub, mən birini gizlətmişəm, birini mi ora göndərmişəm? Yoxsa o dövrdə oğurluq, bəli, oğurluq, nağdı pulla, Rus zabitlərin kənardan aldığım silah, sursat, zirəli teknikanı mən göndərmişəm cəbhəyə. Ora göndərəndən sonra orada vuruşmaq da mənim borcumudur mən. Mən nə təhər oldu həmin dövrdə? Mənim əmrim olmadan Şuşa döyüş rayonunu tərk edən hərbi akademiya təhsili olan podpolkovnik, indi bizdə polkovnik leytinat deyirlər, Elbrus Oruzov dahi müdürlük rəhbər tərəfindən general mayor rütbəsinə qaldırıldı. Əgər müdafiə nazirinə əmri vermədən ölüm hökmü kəsilmişdirsə, döyüş rayonunu qoyub gedən komandir tikələnməli idi xanım. Bu mövzuda çox danışa bilərik, amma vaxtımız tamamlanmışdır. Mən başa düşürəm, həmişə mənim taleyim belədir ki, yaxşı məqam gələndə vaxt qutarır, amma mən həmişə onu, videonu qoyub, tarixi sizə danışmağım. Mən nazir olaraq heç vaxt o məsuliyyət üstünə atmamışam. Amma bir var, deyilən, ay rəhim, sən utanmadın mı? Sənin bu boyda arsenalın ola-ola, sən onları saxladın Bakıda, Şuşanın laçını silahsız qoydun. Onda mən o deyilənlər ki var ha, onların bilcəsi həqiqət üzrə olsaydı, mən indi sizlə üzrə oturmazdım, özüm öldürərdim. Tamam, təşəkkür edirəm sizə. Mən də sizə təşəkkür edirəm, xanım. Ətraflı və maraqlı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız keçmiş Müdafiə Naziri Rəhim Qaziyev idi. Biz onunla bir çox məsələləri müzakirə etdik. Siz müzakirə etdiyimiz hərbi əməliyyatlarla bağlı məsələlərə bu dəfə məhz onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.